Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Aktyor Nicat Rəhimov qızı üçün məclis edib. Axşam Nöqtəz xəbər verir ki, şəhər restoranlarından birində keçirilən məclisə yalnız kişilər dəvət olunub. Gecədən görüntülər sosial şəbəkədə yayımlanıb, dostları Nicatı ata olması münasibəti ilə təbrik ediblər. Qeyd edək ki, Nicat Ülviyə adlı xanımla ailəlidir, cütlük 5 ildən sonra valideyn olduğunu açıqlayıb. Onların qızı olub, Nicat və Ülviyə evladına Mehriban adını qoyublar.